Bizim səhvimiz bilirsiniz nədir din təbliğində? Mən bütün din təbliğatçılarına bunu yönəldib deyirəm. Yəni, bütün yox, bir çoxuna, əksəriyyətinə bütün olsa səhv olar. Biz insanların hərəkətə ehtiyaclı olduğunu anlatmadan onları hərəkətə dəvət edirik. Başa sal ki, ehtiyaclısan, onu başa sal. Yolu göstərmək hamının işidir. Hamımız yol göstəririk, amma yol getməyə həvəs yaratmaq lazımdır ki, yola özü getsin. Onda çox da sənə ehtiyac olmayacaq onu. Əgər yola düşmək həvəsi yaransa, hərəkətə başlayacaq, gedəcək. Ehtiyacını başa sal, kimliyini başa sal. Din tanıma mövzusu tohiddən başlamır mənim fikrimcə. İnsan tanımadan başlanır. Mən ərəfə nəfsəhu fəqəd ərəb fərəbbə. Özünü tanıyan Rəbbini tanıyır. Özünü tanıttır, denən sən kimsən filan. Sən ondan sonra gedib Allaha çıxacaq. Özünü düz tanıttırsan görəcək ki, Allahdan başqa hədəf olmağa heç nə layiq deyil. Bu özünü tanımadan başlamalıdır. Özünü insan anlatmaqdan başlamalıdır. Necə dedim, susuzluğu adam hiss eləyir, suya tərəf hərəkət edir. Biz nə edirik? Biz deyirik ki, adam susuz olanda gərək dursun, su içsin. Bu adam susuzluğu hiss eləməyibsə, biz deyirik ki, susuz adam suyun dalıca getməlidir. Bu ya getməyəcək, susuz deyil axı bu. Susuzluğunu hiss eləmir ən azı. Ya getməyəcək, ya getsə də həvəssiz gedəcək. Biz din yoluna görə həvəssiz gedirik ki, biz dinə ehtiyaclı olduğumuzu hiss eləmirik. İnsana bunu anlatmaq lazımdır. Bir var daşın hərəkəti. Daşı görmüsünüz, hündürlükdən itəlirlər, yuvarlanır. Qeyri-təbii hərəkətdir də bu. O itəliyənin gücü nə qədərdir? Getdi, ondan sonra dayanır. Amma bizim hərəkətimiz belədir. Otun hərəkəti kimidir. Daşı dəlir, necə görürsünüz, asfaltı dəlir, çıxır yuxarı. Maniyələr aşır və öz nəhayətinə çatır. İçdən də hərəkət. Kənardan o otu itəliyən yoxdur. Hərəkətin mühərriki daxildə olmalıdır. Biz hey xaricdən mühərrik axtarırıq. Kimsə bizi dartsın, aparsın, itələsin qabağa, belə biz hərəkət eləyə bilmirik. Din yolunda hərəkət eləyənlərin çoxu belə şəkildə hərəkət eləyir. Hərəkət içdən qaynaqlanmalıdır. O motoru, mühərriki işə salmaq lazımdır. Onun üçün gərək sən tanıtdırasan, sən kimsən, potensialın nə qədərdir, həvəs yaransın ki, sən göyləri fəth eləyə bilərsən. Varlıq aləminin ağasısan, sərvərisən, sən bir nəhayət yol gedə bilərsən, ən nəhayətsiz zirvələrə ucala bilərsən. Yuxarı boylandıqca insan maniələri aşır, ucalır. İnsan özünü tanısa aza qanı olmaz. İnsan haracan gedə bilər, göz qamaşdıran mənzərədir, göz qamaşdıran zirvədir. İnsan bilsə hara gedib çıxar. Nəyə gedib çata bilər? Bir üstündə həvəs yaranar, şövq yaranar insanda hərəkət eləməyə. Həyəcan yaradan bir təlim lazımdır insana. Quru ehkamlar yox, bunu eləsən cəhənnəmə gedəcəksən, onu eləsən cənnətə gedəcəksən. Bu hərəkət amili deyil, hərəkət amili o şövqü həyəcanı yaratmaqdır. O nəhayət nöqtənin həyəcanını, halını göstərməkdir. O gün dostlara bir yerdə yazmışdım, hərdən bəzi yazışmalarda qeyd eləyirik bəzi fikirlər. İstədim elə burada da onu deyəm. Bir Arifin həyatını oxuyurdum. Bir neçə müddət bundan qabaq. Çox, mən hər Arif deyilən adamı Arif saymıram şəxsən özüm. Bu məsələdə biraz həssasam mən. Hər adamın sözünü də rahat qəbul eləmirəm bu mövzuda. Amma mənim hörmət elədiyim, dəyər verdiyim Ariflərdən biri Həddaddır. Həddad Əllamə Seyid Əli Qazinin tələbələrindəndir, xüsusi tələbəsidir, bəlkə də bir nömrəli tələbəsidir. Onun qəribə bir sözü var, deyir, hər an, hər saniyə, təsəvvür eləyin sözü, hər saniyə deyir, mən təzə elmlərə yələnirəm, hər an, təzə şeyi başa düşürəm və deyir, təzə şeyi başa düşən kimi hərdən boylanıram, bir an qabaq bildiyimə görürəm, nə böyük fasilə var indi bildiyimlə bu anda, bir saniyə bundan qabaq bildiyim arasında. İnsan bax bunun üçün yaranıb. Saniyə ömründən keçdikcə dərki artsın, həyat haqqında ümumiyyətlə elmi çoxalsın, mərifəti çoxalsın. İnsan bunun üçün yaranıb. Saniyə belə keçməz. Deyir, hər an mənim elmin üstünə elm gəlir. İnsan bunun üçün yaranıb. Bir anı obursa andan o boyda fasilə olsun. Ki, bir saniyə əvvələ baxıram, bir əvvəlki bildiyimlə indiki bildiyim arasında gör nə qədər məsafə var.
budur insan, budur. İnsan görürsüz səmərəli. Mən deyirəm də hərdən həyat və bəzi məsələn ağsaqqal 70 yaşı var. Oturub həyatının təcrübəsini bölüşür. Yeməyi belə yeyərlər. Bunun həyatdan öyrəndiyi 70 il ömrünün nəticəsi. Filan şey filan şeylə yeyərlər. Çayı filan cür içərlər. Nə bilim, yatanda belə yatarlardır. Bunları bilir, hamısı yaxşıdır. Yeməyi də bil, içməyi də bil. Deyirlər, 40 yaşa çatdı insan, ziyanını, xeyrini bilmədi. Yeməkdə ağlı yoxdur onun, hədislər var. Bilmir də, yediyinin içdiyini bilmir. O heç, amma məsələn, 70 illik ömürdən öyrəndiyin nədir? 70 illik ömrünün nəticəsində kişi Allahda seyr eləyir. Deyir, Allah hər an özündən səhnələr göstərir mənə ki, heyrətlənirəm. Hər saniyə, bu insanın potensialıdır. Getdikcə get, axıra qədər get. Nə qədər, axır yoxdur ümumiyyətlə, son yoxdur. Bir alimin gözəl bir sözü var, Ustad Səfayinin sözüdür. Deyir, hərəkətdə olan küfür İslamdan nəticələnər. Sükunətdə olan İslam küfrə çevirlər. Çox dəyərli fikir. Ondan sonra deyir, Əbu Zərin küfrü, Əbu Zər hərəkətdə idi deyə gəldi İslama. Təlhələrin, Zübeylərin sükunəti, durğunluğu, hərəkətdən, mənəvi seyirdən qalmağı küfrlə nəticələndi. İnsan hərəkətdədirsə, İslam dünyasının ən böyük bəlası budur ki, hər mənada hərəkətdən qalıb. İndi-indi deyəsən yavaş-yavaş, deyəsən biraz ümid qığılcımları var ki, deyəsən yavaş-yavaş asta templə hərəkətə başlayır, əlhəmdülillah. Bunun şartları görsənir. İslam intibahının bəlkə də İlkin şartları görünür. Bütün negatif proseslərlə yanaşır, bunu sezməmək olmur. Biraz bəsirətli olsun, görərsən ki, proses ümumilikdə düzgün istiqamətdə, pozitiv məzrada, müsbət məzrada inkişaf edir. Təbii ki, mənfi təzahürləri ilə yanaşır. Hərəkət çox mühümdür, hərəkət çox vacibdir. İnsanın istedadları məhduddur, bəli. Bu da gözəl bir bənzətmədir. İnsanın istedadlarını saymaq olar da neçə dənə istedadı var. Amma deyir, bu istedadlar bir-birilə birləşəndə sonsuzluğa aparır insan. Necə əlifbanın hərfləri məhduddur, A, A-dır, 30 neçə dənə hərfdir. Birləşir bir-birilə tərkib tapanda nə olur? Cümlələr, sonsuz cümlələr, sözlər yaranır. Sonsuz, nə qədər cümlə yazılıb indiyəcən? Yazılmaqdadır. İnsan istedadları belə uzlaşdırırsan, bir-birilə calaşdırırsan, neynirsən, görürsən ki, sonsuzluğa qədər törəmələr, fəzilətlər törənir. Necə kəlmələrdən cümlələr yaranır, hərflərdən. Bizim o istedadlarımız hərflər kimidir ki, məhduddur. Amma birləşəndə saysız, hesabsız fəzilətlər yaranır. İndiyə qədər nə qədər cümlə yazılıb? Eyni hərflərlə. Görürsən, sonsuzdur da. Son təsəvvür olunur, daha cümlə yoxdur yazmağa. Hər gün yeni cümlə, yeni cümlələr yazılır. İnsan istedadları da belədir. Onlardan düzgün istifadə etdiyidə sonsuz fəzilətlər törüyür. Hər an yeni bir şey törüyür insandan, yaranır. Və bunu da deyim ki, insan hərəkətə başlayanda maniyə ilə rastlaşır. Görmüşsünüz, diyanan adama nəsə mani olsun, diyanan adam diyanıb. Hərəkət eləyən adamın maniyəsi olur qarşısında mütləq. Hərəkət maniyəni labüd eləyir. Yol gedirsən, haradasa dönürsən, haradasa qavağa bir daş çıxır. Hərəkət belədir. Şeytanın sözünə baxın. Quran buyurur ki, şeytan buyurur, Quran ayəsidir bu. Səhv eləmirəmsə, Ə'raf surəsi 16-cı ayət. Bəli, Ə'raf surəsi 16-cı ayət. Buyurur ki, Qalə fəbimə əqvəytəni lə əqudənə ləhum sıratəkəl müstəqim. Deyir, mən Adəmə görə, zəlalətə sən məni düşər elədin, Allaha deyir. Mən doğru yolun kənarında oturacam. Bunu yadda saxlayın. Sıratəkəl müstəqim. Lə əqudənə. Doğru yolun kənarında oturacam. O adam ki, şərab içir, qumar oynayır, neynir, oynan şeytanın nə işi o öz işində deyil. Şeytana ona üç vaxt sərf eləsin. Deyir, gələcəm, mənim hədəfim doğru yolda olanlardır. Sizin yanınızdadır. Çünki doğru yolda olan, bilirəm, yola çıxıb, axır xoşbəxtliyidir, o da xoşbəxtliyin düşmənidir də. Elə ki, sən xoşbəxtlik yoluna çıxdın, deyib, gəlib oturacam orada. Hədəfə alacam onları. Bunu keçmişdə demişəm, görmürüz ki, oğru kasıbın evinə gəlsin. Deyib, bir dəfə Rozaxanın evinə gəlmişdi. Gəldi, Rozaxan da yuxudan oyandı, gördü ki, aparır da, xalçasını aparır.
Bir götürəndə dedi, ya Əli oğru, qoydu çiğninə. O dedi, hara aparsan onu, bir ömür ya Hüseyin deyib yığmışam. Bir dənə ya Əli ilə indi aparmaq istəyirsən. Onun evinə gedərsən, bir şey əlbə düşməz. Amma o oğru da hesablayır da kimin evinə getsin əvvəldən. Kasıb adamın evinə gedinə tapacaq. Deyir, girib birinin evinə, bu da olmuş şeydir, deyir. Gelib axtarıb bir şey tapmayıb, kişini durğuzub yuxudan, deyib, adamsan, kişisən, bu adam yaşayışıdır, adam belə yaşamaq. Belə, əziyyət çəkib, gəlib, görüb ürəyinin sözünün disində, qapısını sındırıb, girib, deyib de, bu yaşayışdır sən yaşayışın. Bir şey əlimə düşmədi ki, aparım. Şeytan da insanın o adamlara hücum eləyir ki, ondan nəsə ala bilsin. Ona gördü ki, sıratın müstəqimin, doğru yolun kənarındayam, doğru yolun yanındayam, doğru yolda olanları hədəf almışam. Hərəkətə başlayırsan, bunu da bir dəyərli alimlərdən bir adını yadından çatmışam. Deyir ki, hərəkət eləyərkən gördün ki, bir şeydə çox hücum eləyir sənə şeytan. Olur ki, bəzi şey var ki, əlvi atırsan çətinləşir mənəvi məsələdə. Nəsə, o sənə əsas həmləsi oradandır, deyib, bil ki, xəzinə var orada. Oradadır sənin xəzinə. Bunun hamısını müəyyən eləmək olur. Hərəyə bir yerdən hücum eləyir. Görürsən ki, biri sədəqə vermək istəyir, əlindən yapışır, qoymur. 100 dənə fikrə salır. Bil ki, sənin üçün çox fəzilətliydi. Deyir, elə bil, o xəzinənin planı var. Diyanırsan ki, qazasan, orada qoy. Harada ki, hiss edirsən ki, həmişə oradan şiddətdə həml eləyir. Bil ki, ən çox xeyrin oradadır. Ən çox əldə elədiyin oradadır. Orada daha çox qazana bilərsən. Çətinləşdirirsə sənə. Hansı iş sənin üçün çətindir? Diqqət eləyin, hamınızın həyatınızda var. Harada görürsünüz ki, həmişə onu eləyəndə nəsə çətinliklə onu eləyirsən, ya eləyə bilmirsən, bil ki, orada nəsə var. O iş, sənin üçün məhz o işdə nəsə bir xeyir var. İnnəl-ləzînə təqav izə məssəhum taifun minəş-şeytan təzəkkəru fə izə hum mubsirun. Deyir, təqvallar belədir. Şeytan deyir, onlara başına dolananda təzəkkəru. Deyən Allah ki, bax, sənin acığa bunu eləyəcəm. Harada gördünüz, çox çətindir, deyən, bax, burada deməli, çox qiymətli bir şey var. Deməli, burada xəzinə var ki, qoymur onu, qazım çıxardım. Təqva bu, diqqətdir, yolun əsas şərtlərindən biridir. Ayətullah Müçtəhidi deyirdi ki, savab çox yığırıq, savab qabımız yırtıqdır, tökülür. Onu tik, az at, son bir çanta aşağısı yırtıqdırsa, atdıqca düşəcək, heç nə qalmayacaq. Onu tik, az at, amma qalacaq. Nə olsa qalacaq orada. Mövlananın, Mövləvinin məsnəvisində var. Deyib, 2-40 il buğda yığdı ambara. Bir dənə sıçan yol tapmışdı ora. O yığdıqca bapar, 40 ildən sonra ambara açdı, gördü, heç nə yoxdur. Sonra təmsil şey yazır da, şeirində yazır ki, 40 il ibadət eləyirsənsə, istəyirsənsə ki, o ibadət buğdasından nəsə qalsın əlində, əvvəl sıçanın yolunu bağla. Onu bağla, şeytanın müdaxiləsini, günahdan çəkinməyə çox diqqət elə. Bir dənə salam verərsən, 2 rikət namazın deyə qəbul olsa, cənnət sənə vacib. Az elə, amma günah yolunu bağla. Təqva budur ki, diqqətli ol ki, az olsun, amma bu yandan gəlib oğurlamasın. Mərhum saadətpərvər, çox mötəbər bir insanlardan biridir. Deyir ki, mən bir dəfə ömrümdə, görün bundan nə qədər biz eləyirik, bir dəfə ömrümdə evdəkilərlə tünt danışdım, həyat yoldaşımla. Tünt danışdım, deyir, mənə deyir, həmin gün çatdırdılar da, mən onlara nə yoldan çatdırdılar, bilmirəm. İlham oldu mənə ki, 20 il ibadətün getdi. 20 il ibadətün, nalələrin, duaların, bu bir dənə qəlb sındırmaqla getdi. Görmüşsünüz, bir qabı bir dənə ayağından vurdun, bir nə boyda qabıdır, hamısı dağıldı, getdi. Odur ki, bu yolda hərəkət eləyən insanlar, hərəkətə başlayan insanlar maniyələrə hazır olmalıdır və düşmənin taktikasını öyrənən insan, bilinəlində ki, haradan həml eləyir, bilirsiniz, Quran düşmən şünastıq kitabı dəmdə. Düşməni tanıttırır, onun yolunu tanıttırır. Şeytandan başlayır, başqa düşmənlərdən xeyli danışır ki, bax, onun hərəkətləri ilə haradan sənə həml eləyir, o ilə bilərsən qiymətli şeylər nədir. Hansı şeylər sənə çətindir, harada daha ciddi maniyələr var, daha əzmdən onu aş, bil ki,
Sənin xəzinən oradadır. Allah bizi bu yolda sabit qədəm eləsin. Başınızı ağrıtdım. Çox sağ olun, diqqət üzə görəm.